icra. Salam hörmətli tamaşaçılar, Qanun və İcra Veşirov biz yenə sizinlə. Bugünkü mövzumuz cəmiyyətdə və ətrafımızda baş verə biləcək hadisələrlə bağlıdır. Aradaxlı məsələlərdə məişət zorakılığı ilə bağlı mövzu qoymuşuq. Məişət zorakılığına məruz qalmış şəxslər və bu məişət zorakılığından zərər çəkən şəxslərin hüquqları necə qorunur? Məhkəmə qaydasında təhlil edəcəyik bunun qaydalarını. Eyni zamanda Rayon İcra Hakimiyyətinin qəyyumu və himayə şöbəsinin bu məsələlərdə təşəbbüslə çıxış edərək həmin ailələrdə qısa müddətdə 30 gün müddətinə qədər mühafizə ordeninin verilməsi barədə necə həll olunur? Eyni zamanda qanunvericilik, mülki prosesal məcəllənin 355-ci maddəsində 30 gündən 180 günə qədər məhkəmə qaydasında həmin ailələrdə psixi təcavüzə məruz qalmış adamlar, cinsi zorakılığa məruz qalmış şəxslərin məhkəmə qaydasında bu necə həll olunur, onu başvuracaq. İlk öncə dəyərli ekspertlərimizi sizə təqdim edim, sonra biz mövzumuzla qaydacaq. Sevda xanım Mustafayeva, psixoloq. Şəddət müəllim Cəfərov, Respublikamızın ilk paraqrafçı alim. Aynur xanım Adil qızı, psixoloq. Aytan xanım Ramiz qızı, psixoloq. Eyni zamanda Respublikamızın tanınmış hüquqşünas Qabil Ağayev. Xoş gəlmişsiniz. Bugünkü mövzumuza uyğun olaraq xüsusilə Respublikada tanınan psixoloqlara dəvət etmişik ki, birbaşa sizin ixtisasınızla, sizin sahənizlə bağlı məsələdir. Cinsi zorakılığa məruz qalmaq, psixi zorakılığa məruz qalmaq, eyni zamanda iqtisadi belə deyək ki, zorakılığa məruz qalan insanların, əmən şəxslərin dairəsi necə müəyyən olunur və o məsələdən çıxış yolları və məhkəmə qaydasında eyni zamanda Rayon İcra Hakimiyyətinin təşəbbüsü ilə bu problemli ailələrdə nəzərdə götürərək mühafizə ordeni verilməsi 30 günə qədər İcra Hakimiyyətinin təşəbbüsü ilə və bunu kimlər nəzarət edir və bu məsələni həll etmək qaydası ilə bağlı sizlər dəvət etməyən fikrim varsa aparmaq istəyirik. İlk öncə mən Sevda xanım, xoş gəlmişsiniz, uzun müddətdir sizi görmürük. Əvvəla hamını salamlayıram, xoş gördük deyirəm. Çox sağ olun ki, şərait yaratmışsınız, dəvət etmişsiniz, təşəkkürümü bildirirəm. Sizin mövzunuz doğrudan da çox əhatəli mövzudur. Məişət zorakılığı deyəndə ilk növbədə ağla gələn ailə daxili münaqişələr ağla gəlir və ailə daxili münaqişələr deyəndə fiziki zorakılıq, burada psixoloji zorakılıq, iqtisadi zorakılıq və cinsi zorakılıq nəzərdə tutulur. Dörd amil nəzərdə tutulur. Əgər psixoloji zorakılıq nəzərə alınırsa, burada stres vəziyyətində olan bir şəxsin digər bir şəxsə yönəldilmiş psixoloji olaraq sıxıntısını, gəlin, belə deyək, bir kişi əgər stres vəziyyətindədirsə, istər-istəməz öz həyat yoldaşını psixoloji olaraq təzyiq göstərəcək. Eyni zamanda əgər münasibətlər daha da dərinləşirsə, fiziki olaraq da zorakılıq tətbiq edə bilər. Yəni, bu zaman istər-istəməz hər bir insan həm fizioloji olaraq da, həm də psixoloji olaraq da problemlər yaranır insanda. İnşallah edələn dəyə qədər biz bu mövzuya geniş ətraflı fikrimizi aparacaq. Aynur xanım. Xoş gəlmişsiniz. Ümumiyyətlə, bu sahədə... Mən də bütün izləyicilərimizi salamlayıram. Buyurun, sualınızı. Sualımız ondan ibarətdir ki, ümumi giriş verdi. Yəni, məişət zorakılığı ilə bağlı. Bax, burada 4 amil nəzərdə tutulur. Yəni, psixologiyyətən yanaşmada 4 amil nəzərdə tutulur. Cinsi zorakılıq, psixoloji zorakılıq, eyni zamanda ən çox, belə deyək ki, iqtisadi zorakılıq. Yəni, bunların açıqlaması ilə bağlı. Yəni, psixoloji yanaşmanı istəyirəm, siz fikrini söyləyəsiniz. Çox təşəkkür edirəm Əkbər müəllim, təkrar dəvətiniz üçün. Tamaşaçılarımızı da salamlayıram. Həqiqətən günümüzün qlobal bir problemidir. Ümumiyyətlə, psixoloji problemlər və bunun yanı özünün paralelində gətirdiyi onun fəsadlarından doğan digər problemlər. Psixoloji zorakılıq dediyimiz zaman ailə daxili, hər bir şey ailə daxili münaqişələrdən başlayır. Ümumiyyətlə, iqtisadi problemlərin başlanğıcında gələn bu ərəvat münasibətlərinə olan bir qarşılıqlı münasibətin pozulması, eyni zamanda ailədə yoldaşlar arasında olan bu zorakılığın, onlar arasında olan bu problemin uşaqlara yansıması çox önəmli bir problemdir və bu istiqamətdə psixoloqlara müraciət olunması və dəstək alması çox önəmlidir. Amma bəzi vaxtlarda insanlar özlərində belə bir deyək də yanaşma və o sətiraldı fikirlər var ki, mən nə işim var psixoloqun yanında, amma biz psixoloq həqiqətən də ehtiyacımız var.
Əsasən də bu sahədə onu qeyd etmək istəyirəm ki, keçən dəfə də mən bu mövzunu bunu qeyd etmişdim ki, daha çox xanımlarımız psixoloqa müraciət edirlər və uşaqları psixoloqa yönləndirirlər. Amma biz araşdırma zamanı əmin oluruq ki, evdə problem əsas atadan doğur. Atanın yoldaşın üzərində yaratmış olduğu mənfi təsir və yoldaşınla onun aralarında olan problemlərin uşaqlara yansımasından daha çox uşağa da problem olur. Yoxsa uşaqlarda durduq yerə heç bir zaman psixoloji problemlər baş qaldırmır, eyni zamanda onların davranışlarına və tərbiyəsinə təsir göstərmir. Aydın, Aytan xanım, ümumiyyətlə, psixoloji durumu bu və digər formada fikrini çatdıra bilməyən insanlar. Məsələn, mən bu yaxınlarda belə bir ifadəyə rast gəldim. Deyir, danışan qadın yoxdur, başa düşülməyən qadın var. Yəni, həqiqətən də belədir. Əvvəla bütün tamaşaçıları salamlayıram. Əyalətdə bizi izləyənləri, xüsusən də dünən gün ərzində Şəmkirdən, Gədəbəydən, Gəncədən gələn insanları salamlayıram. Əslində götürdükdə bəzən deyirlər ki, daha çox kimlər danışır. Statistik məlumata görə ən çox danışan qadınlardır. Qadınlardır. Gəlin belə deyək də, biz hər dəfə qaynana mövzusuna çox belə deyək, pafoslu yanaşırıq. Amma sonunda hər birimiz bir qaynana olacaq və qaynana olmamışdan da öncə yəqin ki, özümüzdə olan bir qız evladı kimi və yaxud bir gəlin kimi özümüzdə olan hansı ki mənfi problemlər var, onu da biz özümüzdə aşkara çıxarırıq, bilirik və gedişatdan artıq bilinir ki, bizim özümüz necə qaynana ola biləcək. Getdikcə, təbii ki, hörmətli həmkarlarımdan biz bir mövzunu daha geniş müzakirə edəcəyik. Daha geniş irəliləyən dəqiqələrdə öz fikrimi aydınlıq gətirəcəm. Ümumiyyətlə, psixoloqlar öz belə deyək ki, mövqeylərini açıqladılar və hadisəyə, məhşət soraqlığına məruz qalmış şəxslərin dairəsinə o mövzu ilə bağlı fikirlərini söylədilər. Hörmətli alimimiz, Azərbaycan Respublikamızın ilk poliqrafçı alimi. Xoş gəlmişsiniz. Biz sizlərlə fəxr edirik. Ümumiyyətlə, qələm əhli, alimlə, biz ziyarlarla zaman-zaman, bu gündə, gələcəkdə də fəxr edəcəyik. Yəqin siz babasız, bir böyük bir tayfanın, bir nəslinin, bir əyalətin axsaqqalısınız. Bax, bugünkü mövzumuza uyğun olaraq sizi dəvət etməkdə məqsədimiz sizin fikirlərinizi paylaşmaqdır. Fiziki zorakılığa məruz qalan şəxslər var. Bugün də davam edir. Məişət zorakılığına məruz qalan şəxslər var. İqtisad cəhətdən ailəsinin, evin, əyalətin, qohum əqrəbəsinin aslı və salan insanlarımız var. Bax, bunlarla bağlı sizin fikirlərinizi paylaşmaq istərdik. Əvvəla dinləyicilərimizi salamlayıram. Çox sağ olun ki, bu verilişə məni də dəvət eləmişsiniz. Düz elə əvvəldən bilmirdim ki, bu verilişə psixoloqları dəvət eləmişsiniz. Bu çox yaxşı bir təşəbbüsdür. Çünki mənə elə gəlir ki, ümumiyyətlə zorakılıqlığın əsasını psixologiya təşkil edir. Yəni, insanın psixoloji durumu təşkil edir. Əgər insanın psixoloji durumu yaxşıdırsa, o heç vaxt zorakılığa əl atmaz. Bu cəhətdən mən hesab edirəm ki, ümumiyyətlə, mən Azərbaycanı deyirəm, bizdə, Azərbaycanda psixoloqlara hələ münasibət tamam mənfidir. Yəni, heç bir insan çoxlu, demək olar ki, 90% insanlar psixoloqa müraciət etməyə etmirlər. Ola bilsin, onlar utanırlar, ola bilsin, çəkinirlər o sözdən. Amma mənə elə gəlir ki, hər ailə, hər ailənin üzvü, istəyir kişi olsun, istəyir qadın olsun, onlar heç olmasa ildə bir dəfə, ya iki ildə bir dəfə ən azı psixoloqa müraciət eləmədilər. Çünki psixoloji durumdan hər şey asılıdır. Aydın, çox sağ olun, hürmətli alimimiz, dəyərli fikirlərinizə görə. Ümumiyyətlə, mən irəliyən dəqiqədə bu sualı verəcəyim. Yəni, psixoloqlarımızdan bu sualın cavabını almaq istəyərdim. Yəni, tam səmimi və subyektiv fikirlərini söyləsinlər. Hürmətli qabil mənim. Ümumiyyətlə, məişət zorakılığı ilə bağlı bu günləri Azərbaycanda, belə deyək ki, yetərincə məlumatlar var. Ətrafımızda, çevrəmizdə, bu və digər formada vətəndaşlarımız şikayətlər edirlər. Şükür olsun Allaha ki, bu günlər hüquq mühafizə orqanında 102 xidmətlərində insanlar, vətəndaşlarımız istifadə edərək pozulmuş hüquqlarla bağlı məsələni həll etməyə çalışırlar. O ki, qaldı ayrı-daxili məsələlərdə, belə deyək də, il arasında başa düşülən dildə desək, qısa qapanmalar olur.
ər-arvad arasında, qaynana gəlin arasında, qardaş bacı arasında, əmi dayı arasında və belə deyək ki, bu və digər formadan bir-birinə hüquqi dilinə desək, təpki göstərirlər və ki, xəsarət yetirməsi olur. Bunlar 102 xidmətini istifadə edərək bəzi hallarda görürsünüz ki, polis orqanına gəlir, haqlı və düzgün araşdırma aparır. Nəticədə tərkib yaranır, cinayət məsuliyyətinin əsasları yaranır, xəsarətin dərəcəsinə uyğun olaraq cinayət məcəlləsində nəzərdə tutulan 128-ci maddə, ekspertin rəyinə əsasən 126-cı maddə, eyni zamanda 127-ci maddələrin tərkibi aşkar olduqda polis orqanına cinayət iş başlayır və məhkumluq olur. Belə olan hallarda vətəndaşlarımıza məhkumluq yaranır və bu məsələlərin qarşısını almaq üçün məişət zorakılığında icra hakimiyyətinin ordeni, qısa müddət orden verməklə o problemli ailələrdə bunu həll etmək mümkün olarmı? Sizin fikrinizi paylaşmaq istərdik. Əvvəla mən də öz növbəmdə sizə, dəyərli ekspertlərimizə, hamınıza salamımı çatdırıram, bütün bizi dinləyən, izləyən tamaşaçılara salamımızı çatdırıram və suala gəldikdə isə hörmətli Əkbər müəllim, qeyd etmək istəyirəm ki, Azərbaycanda həm hüquqi dövlət olmağımızdan da əlaqədar əlavə olaraq bizdə mentalitet də var. Bəzən çox vaxtı ailədə baş verən o zorakılıqları ailənin namına uyğun olaraq kənara çıxmağını istəmirlər və dəfələrlə orada fiziki zorakılığa, psixi zorakılığa və yaxud da iqtisadi, ümumiyyətlə bu cinsiyyət zorakılığına məruz qalan zərər çəkmiş deyək də. Zərər çəkmişin istədiyi iradəsinə nasılı olmayaraq onu bayaq qeyd etdiyiniz kimi 102 polis xidmətinə məlumat verə də bilmir. Və burada qeyd eləmək istəyirəm ki, təkcə orada zərər çəkmiş tərəf ailələrdə çox vaxtı xanımlar olmur. Bəlkə hətta uşaqlar da olur. Yəni, təhsillə bağlı, dərsə hazırlıq və yaxud da dərs vaxtından sonra görürsünüz ki, gəlirlər dərsdən əlavə oynamağa qaçırlar və yaxud da nə, digər o qədər səbəblər var ki, bu, belə deyək də, həmin o amili yaradan və bunun nəticəsində olaraq sonradan bəzən ailədə, belə deyək, soyuq münasibətlərə gətirib çıxardacaq qədər bir hallara rast gəlinir. Və nəticə itibarilə artıq o bir məsələ var, gəlir, hər şey bir o kulminasiya nöqtəsi var da. O həddə çatdıqdan sonra artıq polis də qarışa bilir şəhə, 102 xidmət məlumatı ilə də və digər şəxsin özünün, belə deyək, rəsmi qaydada müraciət əsasında zərər çəkmişin aydındır. Və araşdırmaların nəticəsi olaraq həmin əməlin dərəcəsi müəyyən olunur və həmin o dərəcəyə də uyğun olaraq qanunvericilikdə nəzərdə tutulmuş qaydada məsuliyyət yaradır. Aydındır, bizim belə sualdan bir telefon zəngimiz var, İlqar bəy. Zəhmət olmasa fazilə rəqə saxlayın. Alo. Alo, salam ələküm. Sizi salam ələküm. Belə sual qəsəbədən İlqardır danışan. Mənim qızı el adəti ilə 2012-ci ildə ərə verdi. O, birinci uşaq olarkən o uşaq ana sağlam olub, ikinci uşaqda 2016-cı ilin o aprelin 21-də analiz veriblər, qızda hepatit C çıxıb, burada qız analizin davamında həkim analizin davamını deyərkən qıza deyiblər ki, qaynata qaynana çıxın, bayırda gözləsin, heç bir məlumat verməyiblər, heç bir ana xəstə olub gizlədilib. Uşaq dünyaya gələndə onu başa düşdük ki, ya, bu ana xəstədir. Elə o gündən də göndərib iki uşaq bir dənə də anasın. Mənim öhdəmə, özüm də ikinci qrup əlindən pensiyonerəm. Həmin ailəyə mən baxıram. Aydındır, aydındır. Sualınız aydındır. Ümumiyyətlə, bir Suvar rayına İlqar bəy zəng edir ki, sual aydındır. Yəni, qızımı gətirib mənim üstümə atıblar və nikah pozulmuyub, aliment də almırıq. Bu halda digər tərəf, yəni qızımın qaynatası, qaynası mənə kömək eləmir. İndiki vəziyyətdə onun durumu həmin psixoloji tərəfindən, eyni zamanda pozulmuş yuxularla bağlı. Buyurun. Bilirsinizmi, orada qeyd edildi ki, hepatit C virusuna yoluxmuşdur, B virusuna yoluxmuşdur. Ortada bir uşaq var. Və ortada bir uşaq var. Bu demək olar ki, artıq ailə daxili münaqişənin başlanğıcı deməkdir. Belə ki, bilirsinizmi, əgər bir tərəflidirsə hər bir şey, bu aydın məsələdir. Əgər ata olaraq öz atalığını etmirsə bu bir qırağa və eyni zamanda valideynlər də o uşaqları belə himayəsindən kənarlaşdırılıbsa, bu öz növbəsində həm uşaqların psixikasına, həm də valideynin psixikasına, yəni ananın psixikasına bir mənalı təsir göstərir. Aydındır.
Aydın. Buyurun. Buyurun. Bundan bağlı. Əvvəl onu qeyd edək ki, hepatit B xəstəliyi C-dir, fərq etməz. Hepatit xəstəlikləri bu keçici bir xəstəlikdir və daşıyıcı da ola bilər xanım və heç kim həyatda daşıyıcı problem yoxdur, daşıyıcının özünə qarşı yox, qarşı tərəfə, yəni kiməsə yoluxma kimi bir problemi var. Amma əvvəl onu qeyd etmək istəyirəm ki, heç kim həyatda sığortalanmayıb və xanımı sadəcə olaraq bununla bağlı bunu bir bəhanə edərək övladı ananı digər övladından ayırmaq və o övladı da sağlıq cəhətdən belə deyək, yükləmək də olmaz. Belə olan halda onun yanında olmaq lazımdır. Təbii ki, onun yanında olmaq lazımdır. Çünki və o ailə hələ bilmir ki, o ailənin bəlkə də digər fərdlərində də heç bu xəstəlik var. Hələ bir özlərini də bir araşdırıb yoxlasınlar. Bəlkə də onlardan xanım yoluxub. Bəlkə xanım özü onlardan yoluxub. Heç bilmək olmaz bunu. Bunu bir araşdırmaq lazımdır. Bir dilində ki, ərə vermişəm el adəti ilə. Yəni bu ər evində, belə deyək də, olan dövrdə baş vermiş bir xəstəlikdir. Və o yəni hüquqi cəhətdən biz İlqar bəyin sualını belə cavablandıraq ki, əgər qaynata qaynana bu günləri o nikahın pozulmasını bu yolda görürlərsə, biz onlara kömək edək, məhkəmə qaydasında nikah pozulsun, ən azından o uşağın haqqı və hüququnu özünə qaytaraq. Yox, orada bir məsələ var ki, deyir, gizlədiblər. Deyir, qaynata, qaynanaya deyildi ki... Ola bilsin ki, oğluna yoxlasa, bəlkə oğluna da belə ola bilər. Bəlkə də yoxladıqlar, artıq bilirlər ki. Mən belə başa düşdüm ki, orada əslində belə deyək, həkim xəstəyə deyir ki, gözdə, onda aşkarlanmış xəstəlik. Yox, biz o xəstəliklə bağlı bir şey söyləməyəsə. Sadəcə ki, İlqar bəyin bugünkü mövcud vəziyyətində, qızının onun himayəsində olması və digər tərəfin kömək etməməsi hüquqi cəhətdən necə əsaslandırar? Yox, başqa şey. Yox, mənəvi cəhətdən biz hüquqi cəhətdən. Artıq o qadında xəstəliyi qaynata qaynana bilir. Və gəlini göndərirlər, deyir, hamiləlik dövrü. İkinci uşaq. Bəli, birinci uşaq. Hamiləlik dövrünü göndərirlər valideynin atasının yanına. Belə çıxır ki, bunu ondan bilərəkdən, bunlar gizlədirlər və bu məsələdə... Ola bilsin ki, belə deyək də, indi biz İlqar bəyə biz qanun vəzifə veriş olaraq biz bu efir vasitəsilə biz səslənirik ki, sizin qızınızın nikahın pozulması ilə bağlı eyni zamanda bir uşağın alimentin alınıb məhkəmə qaydasında ödənilməsini köməkli etməyə hazırıq. Bizim baş redaktorunuz əlaqə saxlaya bilərsiniz. Bizim Gədəbəydən bir telefon zəngimiz var. Buyurun, Fariz bəy. Xahişən diqqətlə qulaqsa, sonra fikrini söyləyərsiniz. Alo, buyurun. Buyurun xanım, biz seçdik. Buyurun. Salam əleyküm. Salam əleyküm. Dünən də mən sizinlə telefon əlaqəsi saxlamışdım. Gədəbəy rayon Çanaqçı kəndindən Orucova Agil xanımdır, sizi narahat edən. Yoldaşım tərəfindən iki uşaqla 3 ayda tərk edildiyimi bildirmişdim. Qaynatam Saməddin və qaynanam Tərayinə xanıma sığınmışdım. Amma onlar bizə sahib çıxmaq əvəzinə dəfələrlə məndən evimdən çıxmağını tələb ediblər. Və dünən də sizin veriliş efirə getdikdən sonra qaynatam uşaqların yanında çox-çox üzr istəyirəm ifadəmə görə, onu bu evdən it kimi qovacam deyib. Bu artıq uşaqlara bir travmadır. Bir də dünən verilişinizdə psixolog Aytan xanım buyurdu ki, görəsən o qaynatanın qızı varmı? Bəli, var. Qızı da ailəli olmasına baxmayaraq, mənim bütün ailə işlərimə müdaxilə eləyir. Hətta qardaşının əxlaqsız qadın olan Esmir Hüseynova ilə olan münasibətlərindən də xəbərdardır. Dəfələrlə mənə azıl getsin deyə qardaşım əcəb eləyir. Bir əlində ki, qartıl tan qardaşım, bacın səndən fəxr edir deyib. Həmin əxlaqsız qadın bizim evimizə zəng edib, mənə orada boşuna oturma, onsuz da xeyri yoxdur, biz Röşənlə birləşib alimentivi ödəyib səni o evdən çıxardacağıq deyir. Qaynatamın da qaynanamın da bunlardan xəbərləri var, hətta oğluna bəraət qazandırır ki, oğlum yaxşı eləyir. Qaynanam Tərani xanımın da müdaxiləsi hədsiz dərəcədədir. Hətta mən deyərdim, bugün mənim ev ailəmin dağılmasında çox böyük rolu var. Dəfələrlə oğluna ailəndən yüzünü taparsan, sənə qalan mənəm, bacılarım da, atandır deyir. 2015-ci ildə boşandığımıza görə zaksımız yoxdur. Qaynanam bunu mənim hər dəfə başıma qalxır ki, sənin bu evdə yaşamağa heç cür haqqın, hüququn yoxdur, sənin zaksın yoxdur. Hətta mən ölərəm, sizi barışmağa qoymaram deyir. Məni oğluna qısqanır, yəni bizi bir yerdə heç cürə görə bilmir. Bir qadın kimi çoxal çalmışam, təhqir olunmuşam. Yoldaşımın xalası oğlu tərəfindən də təhqir olunmuşam. Yoldaşım bütün bunlara göz yumub. Mən üzr istəyirəm, iki oğul anasıyam. Uşaqların birinin 8, birinin 6 yaşı var. Amma hələ də uşaqlar müsəlman olmayıb. Hər çətinliyə səbr eləmişəm, dözmüşəm, uşaqlarım atasız böyüməsin deyə. Aydın, çox sağ olun sualınıza görə. Ümumiyyətlə, bu bir ailə dramıdır. O xanıma maladəs ki, minnətdarıq ki, belə bir təpkilərin, belə bir təziklərin altında o orada yaşayır. Agil xanım, buyurun. Dünən də
xanım zəng vurmuşdu. Həqiqətən də, yəni dünəndən, yəni onun halına acıyacaq bir duruma düşdük. Burada olan ekspertlərin hər biri. Amma digər tərəfdən isə bugün görürsünüz ki, daha böyük təzyiqlər məruz qalıbdır. Artıq evdə ona hansısa bir hədələrin gəlməsi, yəni ən azından yaxşı bir babanın, yaxşı bir babanın belə bir ifadə etməsi bəyənilməzdir. Bəli, bəyənilməzdir. Və ən azından deyək ki, əgər o xanımı siz istəmədiyiniz halda, amma orada sizin övladınızın qanını daşıyan sizin nəvələriniz var, oğlan övladlarıdır. Onlar bəzən deyirlər ki, bir qadın əgər boşanırsa, əşi, qızı olanda bir başqa bir problemlərə gəlir, məqam çıxır, oğul olan. Amma inanın ki, oğul anası olub, oğul anası olaraq bir, atılmış bir vəziyyətdə qalmaq daha çətindir. Çünki indiki cəmiyyətdə həm oğul anası olaraq oğluğun adını qorumağa çalışmağa başlarsan, digər tərəfdən artıq hansı məqamda o uşağın şəxsiyyətinin formalaşan devrində, onun şəxsiyyətlər arası münasibətlərin qurulmasında birbaşa təhsildə gedən məqamına toxunursan, digər tərəfdən isə onun artıq dost tanış yanında, uşaqlar arasındakı oynadığı bir mövqəyə yaxınlaşırsın. Görürsünüz, ən azından bir üç prizmadan biz yaxınlaşdıqca, indi görün ki, o uşaqlar hansı psixoloji durumdadırlar. Ümumiyyətlə, bu 30 gün müddətində icra hakimiyyətində, bax, xanımı bu efir vasitəsilə biz Gədəbəyi rayon icra hakimiyyəti, eyni zamanda ərazi icra nümayəndəsində. Bu səslənək ki, burada qanuna müvafiq qaydı, samimiyyətlə orada verilməlidir. Məsəl üçün, Sumqayıtda çox gözəl bir şeydir ki, yaradılmışdı Sumqayıtda ailə qadın üzrə komitənin həm üzvü olan, həm də ki, qadın təşkilatı var ki, qeyri-hökumət təşkilatıdır. Bu işlə bağlı yaxından köməklik göstərir ailə daxili münaqişələr zamanı zorakılığa məruz qalan, istər fiziki, istər iqtisadi cəhətdən zorakılığa məruz qalan xanımlara, müraciət olanlara, belə deyək, icra orqanlarına müraciət olunur ərizə formasında və çox gözəl bir fikirdir ki, bizim icra hakimiyyətimiz, bəli, Sumqayıt icra hakimiyyətlə minnətdarlığımızı bildirir ki, bu ərəfədə 30 gün müddətində mühafizə orderi təşkil edir və yaxından iştirak edir, özü də, yəni bu istiqamət aparılan işləri öz üzərinə götürür və izləyir, bu işin gedişatını izləyir. Və yenə də qeyd etmək istəyirəm ki, qadın təşəbbüsü sosial həllin ictimai birliyinin rəhbəri Zeynfira Mustafayeva da bu işdə da yaxından köməklik göstərir, zorakılığa məruz qalan xanımlarımızı yönləndirir, ən azından məlumatlandırılır. Yəni ki, mən istəyərdim ki, bölgələrimizdə də bu kimi insanlar olsun və məlumatlandırır, istər qeyri-hökumət təşkilatları, istərsə hökumət təşkilatları. Yəni ki, yaxından köməklik etsələr, daha bu cür münaqişələrin, belə deyək, ardı sırası dayanmış olar ən azından. Mən bir şey qeyd etmək istəyirəm. Təbii ki, burada bu kimi vəziyyətdən pis vəziyyət düşən xanımlarımıza dəstək olmaq üçün bir çox hökumət təşkilatlarımız var və onların hər birini biz həqiqətən alqışlayırıq. Amma burada önəmli olan bir nüans var. O da nənənin, babanın rəyləri eyni zamanda da o atanın, yəni burada nənə, baba nə qədər kənar faktorlar ailəyə müdaxilə etmiş olsalar belə, ata faktoru oğlan, özəlliklə oğlan uşağı üçün ata bir dayaqdır, ata bir örməkdir, arxadır. Siz ekspertlə söhbət nədən gedir? Məhkəmə qaydasında o Aygül xanıma aliment müəyyən olunub. Alimentdən imtina etmək üçün onu məcbur edirlər. Çünki dövlət orqanları, icra orqanları, icra məmurları həmən xanıma alimentin tutulması ilə bağlı həmən məhkumluq yada bilər. Oğul həbs, ata-ana onu vadar edir ki, siz bunları imtina edin. İmtina edin. Xanım da bugün heç bir yardım olmadan yaşayır. Heç bir gəliri yoxdur. Şuurlu bir formada övladları belə müsəlman olmayıb. Yəni, burada iqtisadi zorakılığı da öz növbəsində qeyd olunur. Mənəvi zorakılıqla yanaşı iqtisadi zorakılıq da göstərilir. Eyni zamanda xəyanətkarlıq da var. Yəni, yəqin ki, qeyd edir ki, xəyanətkarlığına da deyir ki, atası anası belə deyir ki, mənəvi cəhətlər oğlanın tərəfindədir və onu əsaslandırırlar ki, maladəs. Belə bu işi görmüşsünüz. Dünənki zəngində isə artıq xanım bildirmişdi ki, hətta onun nömrələri sosial şəbəkələrdə qoyulub və sosial şəbəkələrdə qeyri ciddi insanlar ona zəng vuraraq müəyyən bir təqqirlərə də məruz qalıb, başqa bir... Bilirsiniz, artıq bu bəy özü bir xəyanət edib gedib. Siz təsəvvür edin ki, burada hər cürə, hər məqama əl atılır ailədən. Əvvəlcə deyək ki, burada artıq görsənmir ki, ailəyə, xanıma qarşı hansısa bir, deyək ki, bir mədəni bezdirmə olsun. Birbaşa psixoloji zorakılıq.
Birbaşa, yəni həm orada təqqir var, həm orada əxlaqı pozuntulara qədər gətirib çıxaran məqamlar var ki, amma ən azından bu, deyək ki, belə də onların öz aralarında düşündükləri ki, biz bu gəlini hansı formada bezdirək ki, bu çıxsın, geçsin. Yəni o təhkilə, sonunda onu hesaflanan ki, sizin qürurunuzu daşıyacaq, sizin familiyanızı daşıyacaq, o iki uşaq. Bizim bir telefon zəngimiz, özür istəyirəm, bizim bir telefon zəngimiz var, zəhmət olmasa. Valide xanım, buyurun, Fazil bəy, zəhmət olmasa, əlaqə saxlayın. Alo. Biz sizin əraz eləyirik ona görə ki, salam əleyküm, əvvəla. Bizim də oğlumuz boşanıb, iki qızla alimenti veririk də. Yəni ki, biz çox çalışırıq ki, uşağın ən azından birini götürək, özümüz saxlayaq. Çünki uşağı verdiyimiz alimenti, biz deyəndə ki, niyə bu səviyyədə saxlayırsınız uşaq? Hazırlığa getməlidir bir böyük qız, göndərmir, deyir, imkanım yoxdur. 230 manat pul ödəyirik ayda iki uşağa. Yəni ki, o puldan uşaqlara heç cürə verilmir, uşaqlara aparıb atırıb baxçıya. Yəni ki, baxça ümidinə nə yer dolanır odur da. Deyəndə də deyir ki, mən çatdıra bilmirəm. Xahiş eləyirəm, mən nəcəm çatdıra bilmirsə, versin uşağın ən azından birini saxlayaq. İkisini versə daha gözəl olar. İşləmir, eləmir, getsin ailə qursun. Əgəm o uşağa normalinə baxmırsa. Uşaq təzyiqə məruz qalır. Uşaqlar bizə gəlir, deyir bütün təzyiqə, amma deyir ki, anama demə, çünki biz qaydanda anam bizi döyəcək sizə dediyimizə görə. Biz də o bir kərə, iki kərə dedi, uşaq gələn dəfə gələndə ağladı ki, anama demirsən, anam bizi döyür xəbərimizə görə. Yəni ki, uşaqlar çox aşağı səviyyədə saxlanılır. Aydın, çox sağ olun, sağlığa görə. Çox sağ olun, aydın sağ olun. Ümumiyyətlə, biz bu efir vasitəsilə qanun vəzirə verişi olaraq dəfələrlə bu fikri vurğulamışdır. Əgər niyyət pozulandan sonra məhkəmə qaydasında uşağın kimdə qalması, məhkəmə qaydası müəyyən olunduqdan sonra uşağın yaşayış səviyyəsi, uşağın sosial inkişafı üçün, bu cəmiyyət üçün formalaşmasında ana, bu və ya digər formada ödənən alimətlə, alimətin müqabilində uşağı saxlaya bilmirsə və yaxşı saxlamırsa, sizin çıxış yolunuz təkrarla məhkəmə müraciət edərək uşağı geri tələb etmək hüququnuz var. Bizim baş redaktorla əlaqə saxlayın, ilkin məhkəmə qətnamələrinin dediyiniz faktlara uyğun olaraq bir neçə sübutlar var ki, onları siz bizə təqdim edərsiniz, biz uşağı geri tələb, məhkəmə qaydasında geri tələb edə bilərik. Buyurun, qatmanın nə məsləyiniz? Hər halda uşaq az yaşda olduğuna görə Azərbaycan Respublikasının ailə məcəlləsi müvafiq maddələrinin 19-20-21-22, yəni bu maddələrdə nikah pozulanda məhkəmənin belə deyə, həll etdiyi məsələlərdən də biri uşağın kimin yanında qalması məsələsidir. Yaş həddi 10 yaşa qədər olanda uşaqlar bir mənalı olaraq, yəni az yaşlı uşaq, uşağın belə deyək, indi o, hüquqi tərəfindən də əlavə, yəni bu uşağın geyindirmək, çimizdirmək, yəni bu nöqtəyi nəzərdən böyük bir qazanmış təcrübəyə əsasən məhkəmə həmişə uşağı ananın yanında saxlayır. Lakin xanım nənə qeyd etdiyi kimi, əgər müəyyən hallar, o pulun müqabilində biz uşağın vizual baxışla, geyimində, davranışda onları biz görmürük. Yəni, bu hallar aşağıdırsa, birinci olaraq aidiyyət üzrə əgər icra mərhələsindədirsə, məhkəmə icra məmuruna və bununla ilə bağlı aktlaşdırma. Ən azından ərazi icra hakimiyyəti qərarı və himayə şöbəsinin məlumatlandırma uşağa geri tələb etmə hüququ var. Birincisi ilkin müraciət forması icra məmurudur. Onların da biz vasitəsilə dövlət orqanları, yəni hal-hazırda həmin səlahiyyət rayon icra hakimiyyətlərinin qəyyum və himayəçilik komissiyasının səlahiyyətində olduğuna görə bu məsələni yerində araşdıraraq doğrudan da həmin hallar aşkardırsa, bəli, məhkəmədə müdafiə hüququ var. Bir dəqiqə özür istəyirəm, hörmətli aləmizin mənim üçün fikri əsasdır. Buyurun. Bilirsiniz, mənimlə gəl ki, bu məsələlər... Digər ekspertə fikrini söylüyor. Bəli. Yəni, bir baba kimi, bir ziyalı kimi sizin mövqeyiniz daha önəmlidir. Mən deyim ki, bunların kökü əlbəttə çox dərindir, sonra deyərəm, söz ver, söz danışaram. Amma məsələ ondadır ki, belə halları yalnız hüquqi müstəvidə yox, belə ictimai səviyyədə də bunları həmizə müzakirə eləmək lazımdır və qınaq obyektinə çevirmək lazımdır. Bilirsiniz, bax, bizim məqsədimiz ondan ibarətdir ki, ən azından bəzi insanlar var ki, sözün deməyə ünvan var. Sumqayıt şəhərindən yayımlanan qanun vəcə verişi. Mən ümumiyyətlə bir sualım var. Üç ekspertə, digər ekspertə də yana fikrini söyləyə bilər. Ümumiyyətlə, başa düşülməyən qadın var, yoxsa ümumiyyətlə, çox danışan qadın var? Buyurun. Əgər biz emosional gərginlik keçirən bir kişi evə gəlirsə və qadın gəlin
gender bərabərliyini pozmaya. Əgər kişi əsəbə aldı, evə daxil olursa, yəni emosional gərginliyi varsa və qadın da onun üzərinə gedirsə, bu zaman ailə daxili münaqişənin demək olar ki, bir növrəsi qoyulur. Amma qadın tolerantlıq göstərməlidir. Biz bilirik ki, bizim qadınlar, tolerant qadınlarımız var və hər bir şeydə güzəşt edilməlidir. Amma artıq zəmanədən mi deyim, dövrdən mi deyim, səbir kəsası tez dolan qadınlarımız var və ailə daxili münaqişələri zəmin yaradan qadınlarımız var. Ümumiyyətlə, belə siz necədir? Çox danışan qadın var, yoxsa başa düşülməyən qadın var? Hər ikisi var. Başa düşülməyən qadın da var, çox danışan qadın da var. Amma bu çox danışan qadın niyə çox danışır? Baxın, önəmli olan budur. Yəni, hər bir qadında nevroz əlamətləri varsa, hər bir məsələyə... Amma kişilərdə olmur əsən bu əlamətlər. Kişilərdə daha yüksək faiz olur. Niyə? Çünki kişilərin bir də ailəyə baxmaq kimi, işlə bağlı problemi. Yəni, kişilərdə günümüzdə əsasən də bugün artıq maddi problemi yaşayan kişilərdə, istərsə həm o kişinin vəzifələri daha çoxdur qadınlara görə, təbii ki, qadınların da özünə görə öz çətin vəzifələri var. Amma qadının çox danışması, nevrotik bir əlamət varsa, onun hər şeyə yanaşması, obsesiv olaraq hər bir xırdalığa yanaşma tərzi daha həssasdırsa, o zaman onda deyə bilərik ki, çox danışan qadın kimi gələmə verə bilərik. Kişi əgər manipulyasiya eləyirsə qadına ki, çox danışmağa, onu da nəzərdə almaq lazımdır. Yəni, manipulyasiya varsa artıq təhrik edir ki, qadın danışsın. Ondan başqa da psixologlar daha yaxşı bilər. Yəni, danışmaqla bilinir elə. Mənə elə gəlir ki, qadınlar çox danışdıqca onlar biz də rahatlanırlar. Ona görə onlara şərait yaratmaq. Onlar psixologlar desinlər də. Təsəvvür edin ki, bəzən elə məqamlar olur ki, həqiqətən çox psixi təzik olur. Və baxırsan ki, qarşındakı insan, bəy, deyək ki, bir ailə daxili münaqişədə heç nə demir, heç nə danışmır. Ətrafdan olur ki, ancaq qonşu qadının səsini eşidir. Və bu qadının səsini eşitdiyi halda düşünür ki, ay, amandı da, bu qadın çox həddindən artıq çox... Amma elə azı belə bir ifadə var, deyir, o qadının mentalim son səs çıxmıyıb. Hə, heç səsi çıxmıyor. Bilirsiniz, məqam var ki, yenə deyirəm, o psixoloji təsiri ki, edir, amma özü sakit olaraq bir kənarda qalır. Və qadını, bəli, ən böyük psixi zorakılıqdır elə, bunun özü də bir psixi. Laqeydlikdir. Bu isə artıq gəlir psixologiyada olan temperamentlərə gəlir, çıxır ki, biz bilirik ki, melanxolik kişilər, tamam bir fərqli, çox darıxdırıcı olurlar, çox suskun olurlar, çox onların, amma eyni zamanda o qədər elə birinci onların laqeydliyidir ki, qadına psixotravmanı vurur və psixotravmanı, psixotravma deyəndə, ümumiyyətlə, psixologiya deyədikcə, psixologiya bir ruh haqqında olan elmdir. Psixologiya əslində bizim deyək ki, gəlin belə götürək, əgər bir insanın fiziologiyasını biz götürsək, fiziologiyasında bizim ən ümdə, ən hər bir orqanlarımıza təsir edəcək bizim onurğamızdır. Bəzən elə olur ki, elə bir baş ağrıları olur, elə bir məqamlar olur, elə bir ginekoloji problemlər olur ki, baxırsan ki, bu problemlərin kökündə məhz onurğa durur. Psixologiyada məhz insanın elə onurğasıdır. Aydındır. Ora gəlib gedən yollar da təbii ki, bizim bəylərdən. Bizim gözəl hüquqşünasımız sualca ünvanlamaq istəyir. Buyurun, Fariz Bəzəy, mütəlliqə saxlayın. Alo, Gülnarə xanım, buyurun, biz seçdirik. Alo, Gülnarə xanım, biz seçdirik, buyurun. Əkbər müəllim. Səsiniz yaxşı gəlmədi, buyurun. Əkbər müəllim, mən iki uşaqla, elə bir 5 ildir ayrılmışam yoldaşımla. Buyurun, buyurun. Oğlum da təzəcə əşkərlikdən gəldi, elə bir 5 ildə ayrılmışam, icrası biz aparlı evdə otuzdurur. Bəli. Xanım, səsiniz gəlmə, Fariz Bəy, zəhmət öz ələqə saxlayın. Onlar bizi evdən çıxardırlar, amma biz 2005-ci ildən, evim, mən özüm 2005-ci ildən ayrı prapskayam. Səsiniz gəlmə, Efirə, zəhmət öz tezələ ələqə saxlayın. Buyurun. Sözlərinə qüvvət olaraq dediniz ki, dedilər ki, bizim psixologda nə işimiz var? Əslində, dərindən düşündüyümüz zaman psixologa getmək qədər obyektiv heç bir şey ola bilməz. Niyə? Çünki biz bəzən bilirik ki, psixologiya elmi ruh haqqında bir elmdir. Əslində, bizim bugün dişimiz ağrıyır, başımız ağrıyır, ürəyimizə problem olur, qan problemi, bir çox xəstəliklə bağlı həkimə müraciət olunur. Və hətta elə insanlar var ki, səhhətinə həddindən artıq fikir verir, çox daha dəqiqliklə həkim nəzarətindən keçir. Amma ruhumuzla bağlı bir problem olduğu zaman bunu insanlar görməzdən gəlirlər, eşitməzdən gəlirlər. Halbuki bugünkü qlobal
sosial problemlərin hər birin başında, istərsə uşaq tərbiyəsində olsun, istərsə ailə daxili münaqişələr olsun, istərsə sosial münaqişələr olsun, bunların hər birinin kökündə psixoloji problemlər durur. Seyid xanım, mən ümumiyyətlə bu qısa müddətli ordenin verilməsi ilə bağlı icra hakimiyyətini deyirsiniz, Sumqayıtda belə bir ənənə yaranıb. Gədəbəy rayonundan zəng edən Aygül xanımın tövsiyəniz və belə deyək ki, istiqaməti nə olardı? İcra hakimiyyətinə. Biz buradan efir vasitəsilə Aygül xanıma belə deyək ki, icra nümayəndəsinin vasitəsilə 30 günlük icra hakimiyyətinə müraciət olunmalıdır ərizə ilə və 30 gün müddətində mühafizə ordeninə təmin edilməlidir. Yəni ailədə daxildə xanımın belə deyək ki, bu və digər formada təpki alması ilə bağlı ən azından bizi seyr edən Gədəbəy rayonunun hüquq mühafizə orqanları yəqin bu şikayəti fiziki zorakılığı istər psixoloji, istər iqtisadi zorakılıq olsun, ən azından o mühafizə orduru ona görə verilir ki, o bəy o xanıma yaxınlaşa bilmir. Bəli. Yəni ki, bu haradasa belə deyək ki, mühafizə olunur və mühafizə orqanları tərəfindən bu geniş şəkildə belə deyə izlənilir. Ki, bu proses necə gedir? Bir də qeyd eləmək istəyirdim ki, biz belə bir qərar qəbul edə bilərikmi? Bax, bu danışımıza əsas uyğun olaraq biz həmin Aygül xanımın hüquqların qorunması ilə bağlı icra nümayəndəsindən xahiş edərik ki, bu məsələni nəzərdə götürsün və Gədəbəy rayonu hakimiyyətində bu məsələni qaldırsın və 30 günlük mühafizə ordeni həmin ailə daxilində qeyd elədi, qaynatası Səməndər bəyin təpkisinə məruz qalır və eyni zamanda həyat yoldaşının digər xanımla yaşaması və ona tez-tez başqa nömrədən zəng edərək ələ salması, qadının ləyaqətinin alçaldılmasına bağlı ifadənin işlədilməsini nəzərdə götürülsünlər. Gələcəkdə inşallah bu məsələni hüquqi müstəvidə həll edəmiyorlar. Milli Məclisdə fəaliyyət planı da belə deyə gözdən keçirilir və bu istiqamətdə inanıram ki, irəliləyişlər olacaqdır. Yəni ki, Milli Məclisə çıxarılması artıq fəaliyyət planının istiqamətlərinin müəyyənləşdirilməsi məşəs zorakılıqla bağlı. O zaman Respublikada belə hallara biz daha çox rast gəlmişik. Bəli, orada təşkilat adından müraciət, öz adının qaynatanı da yox, istədiyi şəxsdə, hansı ki ona zor tətbiq, zərər verməyə çalışır, ərzədə ən azı 102 xidmətə zəng edin, məsələn, aydınlıq gətirə bilər. Bəli, və onlar da görsünlər ki, ailədə xanım tək deyil və bizim ölkəmizdə artıq bu istiqamətdə işlər başlayıb, yəni vətəndaşına, özəlliklə xanımlara dəstək olunur və bununla bağlı Bakı şəhərində də bir neçə təşkilatlar var ki, bu yaxınlarda mən onların birində yenə oldum və orada nəinki oradakı xanımlara, hətta ora xanımların övladlarına belə nitq problemi olan övladlarına, autizm əlaməti olan övladlarla bağlı mən özüm ora şəxsən müraciət etdim ki, oradakı uşaqlara dəstək ola bilmək adına və bilsinlər xanımlarımız ki, onlar tək deyirlər və öz müraciətlərini ləngitməsinlər. Bir şey də qeyd etmək istəyərdim ki, çox istəyərdim ki, sığınacaqlarımız olsun. Sumqayıt şəhərində bu yoxdur, amma bizə müraciət edənləri biz Bakıya yönləndiririk. Amma ehtiyac duyulur. Aydın, ümumiyyətlə, belə məsələlərlə bağlı hüququ yanaşma tamamilə fərqlidir. Amma ziyalı yanaşması tamamilə fərqlidir. Gözəl aləmimizin bir fikri ilə üç ekspert, psixoloq ekspertlərinin tamamilə yanaşmanı və fikir, sətiratı fikirlə dəyişdi. Ümumiyyətlə, hörmətli aləm, bax, ekspertlər görsünüz öz belə deyək, prizmalarından və oxuduğu elmə və psixologiyanın bura verdiyi belə deyək, o elmi əsaslarla fikirlərini söylədilər. Ümumiyyətlə, məişət zorakılığı deyiləndə bir aləm kimisi nə düşünürsünüz? Məişət zorakılığı, yəni siz saydınız onun dört istiqaməti var. Dört də istiqaməti var, da? İstiqaməti var. O hallarda insanlar məruz ola bilir. Mən başqa şey demək istəyirəm. Mən demək istəyirəm ki, məişət zorakılığı son dövrlərdə çoxalıb. Demək, bunun azaltmaq uğrunda söhbət getməlidir. Məişət zorakılığı nətər ilə azalsın, çoxalmasın. Axı çoxaldırca, get-gedə baxın, bizdə boşanmalar da çoxalır. Bu hamısı nədəndir? Məişət zorakılığından irəli gəlir. Hamısı nədən irəli gəlir? O, psixoloji durumun yaxşı olmamasından irəli gəlir. Mənim yadımdadır, Sovet dövründə, burada hamısı cavandılar, Sovet dövründə elə də... Biz də yaşamışıq. İddiyəndə yoxdur, indi Sovet dövrünü pis deyirik hamımız. Amma ildə bir dəfə hər bir insan, demək, medisinski asmotor yerlərdə ona tibbi müayinədən keçməklə. Bu yaxınlarda bizim hökumətimiz də elə bir qərar çıxartmışdı ki, tibbi müayinə təşkil edir. Yox, ailə qurulan
Burlan da ailə qurulanda bu məcburidir. Ailə məcəlləsinin 13-cü maddəsində bunu salıblar. Yəni mən şəxsən alqışlayıram ki, tibbi müayinə bünyəli qanunda var və hər bir vətəndaşın, hər bir cütlük ailə quran zaman ailə məcəlləsi 13-cü maddəsinin tələblərinə uyğun olaraq yaşadığı yer üzrə poliklinikalardan sənəd təqdim edir qeydiyyat şöbələrinə. O sənədi təqdim eləyir, amma bunun psixoloji durumu o sənəddə yəni, var mı? Yəni o istəyir, saxtakarlıq yoxdur. Yox, o psixoloji durumu haqqında məlumat var mı orada? Xeyr, yox, o nəzərdə tutulmur. Yoxdur, yoxdur. Mənim sözüm başqa şey, mən başqa şey demək istəyirəm. Yəni, ildə bir dəfə əgər müayinə olunursa, hər adam, baxma, biz, bəli, xəstələnəndə o saat gedirik həkimə, gəl, dişim ağrıyır, qulağıma, bayaq bizim ekspertə deyirik. Nəticə baş verən zaman biz həkimə modifiyyət edirik. Bəli, bəli, amma ildə, amma ildə bir dəfə hər adam gedib müayinə keçsə, və o cümlədən psixoloji durumu da müayinəsi olunsa, onda bu zorakı illərin qabağı da alınar və xeyli aşağı düşər, mən belə sayıram. Amma görün, maddi durum da olmalıdır. Biz bir müayinə keçmək üçün ən azı bir 300-400 manat pul xərcləyirik indi poliklinikalarda. Axı, elə hər adam 400 manat ayda almır, pensiyonlar bizdə 200 manata qədər. Aynen da, indi inşallah bu məsələlərin qarşısını almaq üçün xan da qeyd edir ki, parlamentdə bu məsələlərlə bağlı layihələr, müəyyənşət sorakilərlə bağlı, biz fəaliyyət planla bağlı, biz Sevdə xanımdan veriş başlamamız üçün öncə belə bir fikir söylədik ki, ümumiyyətlə, inkişaf etmiş dövlətlərdə bəzi insanlar var ki, psixi durumu çox yerindədir, amma gözlənilmədən onlar elə bir bəşəri cinayətlər törədir ki, onun belə deyək ki, sözlə və insan iradəsində zidd olan əməllər kimi qiymətləndirir. Bu, ən çox Amerika Birləşmiş Ştatlarında belə bir hadisələr baş verir ki, insan normal həyat yaşayır, ətrafı və çevrəsi bunun belə bir cinayət törətməsinə hətta əslən inanmır, amma əfsər olsun ki, birdən götürür, elə bir silahdan istifadə edir ki, 10 adam, 15 adam birdən güllələyir və bir neçə adamın ölümlə nəticəni hadisələ gətirir. Yoxlayan zaman bunun psixi durumunda bir anlaşılmazlıq olduğu ortaya çıxır. Amma bu, yaşadığı müddət ərzində, hətta bunun bir dəfə belə deyək ki, qonşunu incitmədiyi ortaya çıxır. Buyurun, buyurun. Yəni, sürmüş ola bilər. Biz bir şizofreniya xəstəliyi özü, autizm, Kanner sindromu və bunun ən pik nəticəsi şizofreniyadır. Şizofreniya özü, istərsə autizm də olsun, bəzi alimlərin tam ispatlanmamış da olsa rəyinə görə genetik bir faktordur. Yəni, 7 nəsil ötədən şizofreniya xəstəliyi qala bilər və o insanda heç bir üzə verməz. Ta ki, hər hansı bir pik nöqtə ola bilər və ya hər hansı bir hadisə o insandakı, bəli, artıq olduğu zaman artıq o insanda bir öz fəsadını vermiş ola bilər və hətta ən yaxınında belə öz ailəsində, ailə daxili çox böyük cinayət törətmiş ola bilər. Öz biz izləyirik bəzən xəbərlərdən filan anasının başını kəsən, övladına xəsarət yetirən və ya bir evdə bir neçə insana xəsarət yetirən, halbuki dünənə qədər soruşsanız, dediyiniz kimi kənardan qonşuları və ya yaxın tanışları tərəfindən normal bir insan kimi qarşılanan bir insan, bəzən də çox sakit insanlarda gizli şizofreniya. Çünki onlar daha çox öz emosiyalarını bir üzə verməyən insanlar olurlar və onlar da bir məqamdan sonra artıq bu bir üzə verməyə başlayır. Bu nəsə daha nəsə əlavə eləməsiniz? Siz dediyiniz faktlar Amerika Birləşmiş Ştatlarında belə deyək, təcrübələr göstərmişdir ki, heç bir cinayətə meyilliliyi olmayan insan olub və heç bir fiziki zorakılıq hətta belə etməyən bir insan durur-durur birdən-birə cinayət işi törədir. Bəşəri cinayətə törədir. Bəli, bəli. Yəni ki, bu faktlar var. Düzdür, bizdə bir balaca fərqlidir, bizim milli dəyərlərimiz və başqa şeylər də var. Amma bizdə elədir ki, kişilər, məsəl üçün, fiziki zorakılıq göstərirlər. Göstərirlər və emosiyalarını bunu anda çıxardırlar. Amma heç bir fiziki zorakılıq etməyən, heç bir belə deyək, cinayət iş törətməyən bir insan Amerika Birləşmiş Ştatlarında təcrübələr göstərmişdir ki, onlar birdən-birə durduq yerə insana, belə deyək, cinayət törədir, hər hansı, yəni qadını öldürür, yaxud da bir, başqa bir cinayət törədir. Yəni onların ola bilsin ki, milli dəyərləri fərqlidir, bizim milli dəyərlərimiz fərqlidir. Bir də ki, qeyd eləmək istəyərdim ki, ailə daxili münaqişələrin kökündə problemlər durur. Nə problemləri durur? Əgər körpəliyə və yaxud da yeniyetməlik dövrünə nəzər salsaq, biz valideynlər öz emosiyalarımızı saxlaya bilmir və tez-tez belə deyək, səni öldürərəm, səni cəzalandıraram və bu kimi ifadələr işlətməklə biz öz övladımızı belə deyək, o işə sövq edirik. Çalışmaq lazımdır ki, valideynlər bu sözləri belə deyək, qısıqlı olaraq həyata keçirir. Ümumiyyətlə, cəza tətbiq edərkən diqqətli olsunlar. Çünki hər birin kökündə uşaqlıq dayanır. Uşaqlıq dövrlərində keçirdiyi o hisslər, o emosiyalar öz yansıyır onun şəxsiyyətinin formalaşmasında özünə məxsus şəkildə bir üzə verdirir.
və hətta belə deyək, zorakı görən bir insan, zorakılıq görən bir insan özü də sonradan zorakılığa meyilli olur və tətbiq eləyir bunu. Oyuncaq belə alarkən uşaqlara biz çox diqqət etməliyik. Necə ki, oğlan uşaqlarına oyuncaq aldığı çox zaman silah, odlu silah və ya bu kimi şeylərin oyuncaq alınır. Biz əslində bunlarla kişi oğlan uşağıda heç vaxt mən görməmişəm qız uşağına, çox nadir olub. Yəqin ki, həmkarlarım da mənlə razıdırlar. Qız uşağına bir tapanca silah alındığını mən görməmişəm, amma oğlan uşağıca onu almaq olar. İnanın ki, burada bunun da şuuraltı uşağa ötürmüş bir mesajı var. Yəni, sən oğlansansa, sən kişisənsə, sən silahdan istifadə edə bilərsən, bu sənə olar. Yəni, bu da bizim şuuraltı uşağa ötürdüyümüz bir mesajdır. Daha yararlı, daha faydalı. İlk öncə mən gözəl alimiz bir ifadə işlətdi. Dedik ki, bəzi qadınlar var ki, danışanda rahatlaşır. Bu həqiqətən də belədir mi? Bəzi insanlar var ki, emosiyalarını danışmaqla rahatlaşdırır. Yəni, emosiyalarını o cür ifadə edir və sakitləşir. Yəni, bu danışan qadına qarşı belə bu metod kimi istifadə eləmə olan psixologiya danışsın, sonra yəni rahatlaşacaq və məsələ həll olunacaq. Bəzi kişilərimiz... Məşə zorakılığı baş verməyəcək. Bəzi kişilərimiz belə deyək, tolerantlıq göstərirlər ona. Yəni ki, bilirlər, artıq xarakterlərinə bələddirlər və öz xanımlarının demək olar ki, bu üsulla rahatlaşdığını bilərək yol verirlər, sakin. Əvvəla mən qeyd eləmək istəyirəm ki, psixoloqların fikri hansı yoxsa yox? Bayaqçı sualı verəndə istərdim. Buyurun, buyurun, buyurun. O sualı sizdən alım ki, o çox danışan qadını evdə nəzərdə tutursa, ümumiyyətlə nəzərdə. Yox, evdə, evdən söhbət, məişətdən gəlir söhbət. Hə, onu bir stat deyirəm. Yəni, tamamda ünsiyyətdə olduğumuz qadınlardan gəlir söhbət. Kişilər. İşdə, evdə, ailə daxili, qohumlar arasında. Kişilər enerjisi, belə deyək də, işləyir. Yəni, günün sonuna qədər, ya Allah, indi aidiyyət üzrə işinə uyğun olaraq, enerjisini deyək ki, bu sərf eləyir artıq. Evə gələndə isə artıq biraz deyək, indi biraz Lorel ilə deyik, tamaşaçılar da başa düşsün, artıq o biraz yorğun halda gəlir. Artıq onun çox danışmağa, belə deyək, halı da qalmır. Amma xanımlar... Bəzi hallarda, orada bir şey təcrübəmi deyim də. Xanımlar orada, belə deyək də, evdə axşama kimi məişət işi ilə məşğul olurlar, yuyub, bişir, yığışdı. Danışmağa insan, yəni evdə təşkilaşır. Daxil məsələdə bəzi yumor hissi də olmalıdır. Məsələn, şəxs öz təcrübəmi görürüm, deyirəm də. Bir də məsələn, olur ki, işim tez qutarı, saat 5-də 6-da evə gələm. Uşaqlar soruş ki, ayətə nə yaxşı tez gəlmsən? Deyirəm, çıxım gedim, tezdən qaydım, gəlim. Yəni, bir insanlar, biz dəyər verməliyik. Ən azından biz özümüzü necə ağıl hesab ediriksə, qarşımızdakı dağıl hesab eləməliyik, ona dəyər verməliyik. Mən hətta o insanlara, o ailə qıbd edirəm ki, az yaşlı uşaqları ilə məsləhətləşirlər. Onun da fikrini örgənirlər. Məsələn, mənim dostlarım var ki, məsələn, maşın alan zaman, görürüm 8-də, 9-da sinifdə oxuyan uşaqları ilə övvətlərinə gedirlər maşın almağa. Görürüm onun seçiminə, onun belə deyək ki, düşüncələrinə, bu yanaşmanı dəyərləndirir. Yəni, bu maşını mən alıram, oğluma bu maşına minəcək, həyat yoldaşı maşını istifadə edəcək. Yəni, bunu belə deyək ki, fikrini örgənlər. Qalb bəli, bu fikrini yanı çıxaldı. Xanımlar da, belə deyək, həyat yoldaşıda, yəni, artıq danışılası, söhbət edilməsi, ideal insan yəqin ki, xanımlarda əridir və hansısa bir məsələnin müzakirəsi, ümumiyyətlə, evdə baş verən problemlər və yaxud da gələcək planları barədə təbii ki, öz əri ilə münasibət saxlayıb, yəni onu bölüşməlidir. İndi belə deyək, bəzi kişilərimiz indi onu çox danışan kimi qiymətləndirsə də əslində buyurun. Bu xanım da enerjisini tökməlidir, danışmalıdır. Hörmətli ailəmizin bir fikri ilə bütün studiyada fikir o dəyişdi. O qədər kənar qalır ki, həmin xanım artıq beyingəlliyə, yəni el arasında bu cür deyirlər ki. Qadınları evdə hansısa bir iş funksiyasını yerinə yetirmək üçün baxan kişilər o sözü məncə çox işlədə bilər. Ən təhlükəli qadın suskun qadındır əslində belə baxanda. Əgər suskunluğu varsa, artıq o həddə çatıbsa, demək artıq fəlakət gələ bilər. Amma mənim ən yaxın dostumun bir ifadəsi var. Deyir, danışan adamdan mən qorxmuram, danışmayandan qorxuram. Bəli. Buyurun, hürmətli alimimiz. Ona görə atalar deyir ki, yerə baxan... Suyunla laxanı, insanın yerə baxanı. Yəni, o qadın çox danışırsa, onun həyat yoldaşından asılıdır, uşaqlarından asılıdır. Gəri onu dinləməyi bacarsın. Aydındır. Bizim sağlıqdan bir telefon zəngimiz var. Zəhmət olmasa, Fariz bəy, ələqə saxlayan. Böyük ağa müəllim, buyurun. Alo. Salam. Salam, mələkim, buyurun. Alo. Buyurun, buyurun. Biz seçtik. Qardaşım, biz 2 il bundan qabaq ailə qurmuşduq. Qardaşımız 2 il bundan qabaq ailə qurmuşdu. Arvadı gəldi, elə bir həyat yoldaşı. Bir ay qaldı, elə bir mənim mamla da elə bir yola getmədilər. Qardaşı gəlib, dayısı, dayları, bir də atası. Gəldi məcburi, bizə evdə bizə təcavüz elədi, qız apardılar. İndi 11 ay, elə bir 2 il gedibdir, indi uşağın 11 aylıqdır uşaq.
bizim mahkemeye verirler ki siz uşağa alım et vermelisiniz. Çok sağ olun, qalın benim. Yani uşaq varsa, bir genicahdan doğulmuş uşaqsa, valideyn ata, dəxli yoxdur indi ana ya ata, uşaq kimin yanındadırsa, digər valideynin aliment ödəmək hüququ var. Bu biz övladın... qabiləm, əyalətlərin bu sualla ünvanlanan vətəndaşlarımız bir mənalı fikri budur. Mən işləmirəm, mən aliment ödəməliyəm. Bax, o xanımın deyək ki, himayəsində 11 aylıq uşaq var, bəy belə söylədi. Mən xüsusilə də qeyd etmək istəyirəm ki, əgərləri, bunlar birgə niyyət dövrə, mehriban olub yaşasaydılar, dolamacıydılar da. Yox, Əkbər bəyəm. Burada söhbət nədən gedir? Ziddiyyətlə, ziddiyyətlə ayrılıblar. Deyək ki, ben aliment istəyirlər. Kişinin qadınla ayrılmağının səbəbkarı, ola bilər səbəbi müxtəlif olsun. Onun uşağın təminatına nə aidiyyəti var ki? Haydi, buyurun. Bəli, yəni onu mən, bayaq da bir zəng gəldi, xanım dedi ki, məni o, məni dedi, imtina etmək istəyirlər ki, məni məcbur edək ki, mən alimenti imtina edim. Bunu yox, Aycı xanım, gedə bədə olan deyil. Bəli, bunun anlaşılması gəlgən bir şey var ki, yəni bir insan həyat yoldaşına boşana bilər. Deyək ki, evlənmək qədər, təbii ki, xoşa gəlməz halıca, boşanmaq da doğal bir hadisədir. Amma burada ataların nəzərə alması gərəkən önəmli bir nüans budur ki, yəni sən tutaq ki, ay kişi, sən yoldaşından boşandın, ataqdan da mı imtina etdin? Yəni o evladla sənin evladında, sənin qanını daşır, sən dünyaya gətirmişsən. Yəni tutaq ki, sən o 200 manat alimenti də kəsdin. Bəs sən övladlar hansı vaxt nə yiyəcəklər, nə içəcəklər, nə boşanmırsan ki sən? Aygül xanımın arxasında dövlət və qanun durur. Aygül xanım çox güclü xanımdır. Aygül xanımın çox gözəl öz güvənci var. Çünki öz güvənci olmasaydı bugün hətta o tədbirlərə məruz qalmayaraq, bəli, ikinci dəfə zəng eləməzdir. Əslində ona o şərait yaradılsa, bəlkə də çox böyük qurucu qadınlardan biri də Aygül xanım. Yəni, Aygül xanımı biz hamımız dəstəkləyirik. Bura gəldiyi halda da hər birimiz ona əlimizdən gələn köməkliyi, yardımı etməyə hazır ola bilərik. Biz qanun vəzirə veriş olaraq, Gedəbəyərin hakimiyyət olaraq bu ailə nəzərdə göstərin və qısa müddətdə orderin verilməsinə nail olacaq inşallah. Bəli, cəmiyyət olaraq cəmiyyətimizə məhz belə bu cür xanımlar, iradəli xanımlar, güclü qadınlar lazımdır. Çünki, yəni... Ən azından sizin belə deyək ki, mobil telefonunuz verin, psixolog olaraq. İkinci tərəfdən isə mən bayaq Biləsuvardan olan zəngə nənə ki dedi ki, oğlu boşanıbdır. Onsuz da belə deyək də, gözəl anamıza əllərindən öpürəm, salamlayıram. Amma onsuz da o gəlin ilk travmanı boşanaraq alıb. İkinci tərəfdən, təbii ki, biz müəyyən bir məbləğlərə baxanda o uşağın yeməyinə çata bilər, o iki uşağın yeməyinə. Çünki bilirik, giririk hansısa bir məhsullar var ki, ərzaqlar var ki, övladlarımız onları istəyir. Onlara aldığımız halda isə digərlərini ala bilmirik. İkinci tərəfdən, o gəlinə çox böyük travma ola bilər ki, artıq məhkəmə yolu ilə biz hələ ki, ananı dinlədik. Deyək ki, oğlun anasını dinlədik. Hələ bilmirik boşanma hansı səbəbdən olub. Biz və bugün artıq, yəni, o uşaqları anadan alıb. Bəli, anadan amma alıb o uşaqları yenidən özlərinizdə saxlamaq. Bəs bir gəlinin, orada bir, bəli, bir ifadə ilə bir ananı baladan ayırmaq qədər faciə yoxdur. Yəni, bəs siz olaraq... Biz də səhəm bir telefon zənginiz var. Ana olaraq siz o uşaqları niyə danışdınız? Alo, Fariz bəy, ələqə saxlayın. Zəhmət olmasın, gedir. Alo, buyurun. Arslan kəndindən. Abdullah Yevradə. İki dənə körk uşağım olmazsa, məni mart ayından, mart ayından boşanmışıq. Maya alimentlər, indi alimenti verməyin dərdindən. Mənim yoldaşım anası toylu, əlində bıçaq məni bir üzərdə qeyliyiz. Ki səni öldürəcəm. Mən neçə dəfə qaynaq xəttə də zəng eləmişim, qonşumuzda da bir xanımın başını kəsiblər. Hələ onu tapa da bilməyiblər, mən milisərdə müraciət edirəm. Aydındır. Gedəbəydən telefon zəngimiz Rayda xanım idi. Deyir, boşanmışam, iki uşağım var. Aliment vermir, həyat yoldaşımdır. Aliment istəyən zaman hədə qorxu gəlir. Hörmətli Rayda xanım, biz qanunlu dövlətdə yaşayırıq. Hədə qorxu və bu və digər formada sizə hər hansı bir təzyiq və belə də ki, ölümlə, hədələmələ bağlı cinayət məcəlləsində normalar var. Siz aidiyyəti üzrə 102 xidmətin istifadə edərəsə olan zəngin və təhqinin qarşısını almaq üçün hüquq mühafizə orqanına müraciət edə bilərsiniz. O ki, qaldı alimentlə bağlı məhkəmə qaydasında müəyyən olmuş alimentin tutulub ödənilməsində nəzarəti ərazi üzrə icra məmurları icra edir. Bununla bağlı icra məmurunu əlaqə saxlayıb, hərəkət və hərəkətsizliyindən şikayət etmək hüququnuz var ərazi üzrə inzibati iqtisadi məhkəməsinə. Xüsusilə də bu məsələni həll edən icra məmuru və onlar cavabdehliyi daşıyır. Ümumiyyətlə Azərbaycanın köhnə bir əski kinosu var. O olmasın, bu olsun.
Naz xanım elə bir evdə təlim, tərbiyə, əxlaq, davranış varın dövlətin içindən gəlir məktubadın evinə. Deyir, hətta kötəhləyəcəm. Baba, siz səmi deyin, eyni zamanda hörmətlərim, o kötəhləməni siz tərəfindəsiniz yoxsa yox? Təcrübənizdə olub elə bir şey? Qətiyyən tərəfində döyürəm. Təcrübəniz olubmu? Olub. Bir dəfə, mən ümumiyyətlə sevmirəm kötəhləməyə, amma bir dəfə uşaq... O ifadəni oraya istədilik, ona biz onu istifadə elədik. Uşağım elə bir günah göstərmişdi ki, əlimi belə apardım, onu bir şillə vurub. Ona uşaq belə əllərini açdı, dedi, vur, nə qədər istəyəm, vur. Əlim tez düşdü aşağı ki, ya, bu uşaq mənə dərs verdi. Bu həqiqətən mənə dərs oldu. Uşağın özünü də görürsün, düşüncəsi olmalıdır. Düşünür ki, bəli, bu atadır, vurmalıdır, vura da bilər. Ona elə deyir ki, ya, vur, nə qədər istəyəm. Yox, uşaq deyil, xanımdan söhbət deyil. Kötələnmədən istifadə eləmişsiniz, edəməz bu illər ərzində? Yox, eləməmiş. Xanım ümumiyyətlə... Ümumiyyətlə, mənə elə gəlir ki, xanımı əl qaldırma, o cinayət... Görə xanımlarımıza qarşı belə bir təhsil olunmu? Cinayətdir o, onu eləmək olmaz. Hə, tam səmimi. Tam səmimi deyirəm. Məhşət Zorakova anlayışı, bəli. Elə bilavasitə ailə qanunlarının zorla həyata keçirilməsinin bir növüdür. Ümumiyyətlə, bəşər övladı yaranandan bugünə qədər, Adəm babamızdan, Həvva nənəmizdən bugünə qədər ayadaxlı məsələlər olub. Mən də zorun əleyhinəyəm. Başa düşmədiyin təqdirdə bir amil var. Ayrılarsınız. Bəzən Əşbər bəy, zor olmasa da nəticə olmur. Yəni, baxır hallarda. Ailədə, hörmət, bölgə saymırlarsa, biz siz nə fərdik? Əgər gəlin belə deyək, hüquq dövlətdir, deyək ki, hüquq var, qanun var, məcəllə var və məsuliyyət var. Bu bir tərəfi. Amma hansısa bir sahə müvəkkili, hansısa bir İcra nümayəndəsi, ya bələdiyyə orqanı gəlib heç kimin ailəsinin daxilindəki problemi o müstəviləşməyənə qədər həll etmir. Nədə ki, dəstək olmur. Sadəcə olaraq bu formalaşdıqdan sonra aidiyyatı qurum öz öhdəsini icra etməyə başlayır. Amma ailədə birinci ailənin sütunu evdə böyük-kiçik yerin bilməsidir. Bu bizə nənə-babamızdan gələn... Bir adət ənənə, düzdür, qanun çərçivəsində tənzimlənməz edək. Biz deyək ki, bu zoru məhşət zorakılığın qanunlaşdırək ki, biz bunun babalarımız, ulu əcdatamız bundan istəyir. Qanunlaşdırmır, əksinə yerin bilməyən insan, danışığına nəzarət etməyi bacarmayan insan, təbii ki, iradla qarşılaşır. Rayondan o ailə baxır, mən o ailə minnətdaram, o ailə gözünün, iki gözünü itirmiş, yəni görmə qabiliyyəti itirmiş bir ailə. Mən digər qardaş kanalında efirə çıxan zaman o mənə müradis elədi. Mən müəyyən araşdırmalar apardım. Həyat yoldaşı, bunu belə deyək ki, vurmaqla bu işıqı dünyadan məhrum etmişdir. İki gözünü itirmişdir. Yəni, iki görmə qabiliyyəti itirmişdir. Yəni, bu məişət zorakılığı insanlığa sığmayan, bəşər övladının davranışına, hərəkətinə sığmayan bir hərəkətdir. Əgər biz bugün cəmiyyəti birimizi görürsə, bu işıqı dünyanı bizə Allah qismət edirsə, bunu bizdən məhrum edən şəxs, nəinki dövlətin qanunlarının, dövlət qarşısında, həm də Allahın qarşısında məsələ daşıyır. Buyurun, baba. Deyirik, mentalitet və elə siz yaxşı gəlib çatdınız Allaha. Bizim Quranda da yazılıb ki, yəni birinin təqsiri olanda onu Allaha tapşır, onu özün cəzalandırma. Yəni bu da bir çox yaxşı bir usuldur ki, ola bilsin. Bizim məqsədimiz ondan ibarət ki, bizi dinləyən vətəndaşlarımız həm hüquqi cəhətdən, həm mənəvi cəhətdən maarifləndirək. Biz Allaha şükür olsun, dövlət bugünlər bizə bu, belə deyək ki, bu imkanı, bu şərəfi yaradıb. Biz efir vasitəsilə canlı yayında bizi dinləyən vətəndaşlarımız var ki, insanlar zatən bizə zəng açmaqla, bizlə görüşməklə, eyni zaman dəyərli ekspertlərimizin birbaşa özləri əlaqə saxlamağına, bəlkə də siz demişkən, rahatlıq tapırlar, danışmaqla rahatlıq tapırlar, bəlkə də çıxış yolunu elə burada görürlər. Buyurun. İndi baxın, görürsünüz, o zənglərdən mən fikir verirəm. Çoxu qanunları bilməməkdən ya da o qanunlardan istifadə etməməkdən irəli gəlir. Yəni, ona görə o sualı verir ki, bax, məndən bir uşaqları istəyirlər, mən nətər eləyim. Yəni, qanunda hamısı yazılıb, siz bayaq dediniz, əgər məhkəmə bu qərarı qabıl eləyibsə, onun icrasını eləməlidir və o da gedib onu tələb eləməlidir. Yəni ki, aliment əgər kəsibsə... Bizdə bir telefon zəngi ilə efirə qoşulmaq istəməyən bir yoldaş var, vətəndaşımız var. Sualı bundan ibarətdir ki, mən uşaqla ünsiyyət məsələsində məhkəmə qaydasında müəyyən etmişdim. Həyat yoldaşımı apellyasiya verib, onu ləğv etdirib. Biz efirə vasitəsindən belə deyək ki, biz hüquqşünas olaraq apellyasiya məhkəməsinin qərarın
siz aldığınız günden 2 ay müddətində sizin Azərbaycan Respublikasının Ali Məhkəməsinə şikayət vermək hüququnuz var. Bu hüququ sizi heç kəs məhdudlaşdıra bilməz. Ümumiyyətlə, məhkəmə qaydalarının, məhkəmə qətnamələrindən, qərarlarından və hökmlərindən şikayət vermək hüququ vətəndaşın özünə aiddir. Vətəndaş əgər Ali Məhkəməyə şikayət vermək üçün Ali Məhkəmə vəkillə təmin olması, pulsuz təmin olması üçün həmin məhkəməyə, apellyasiya məhkəməsinə, baxan hakimə ərizə ilə müraciət edirsiniz, sizin vəkillə təmin edir. Əgər siz bu hüququ itirməmisinizsə, bizə həmin apellyasiya məhkəməsinin qətnaməsini bizə təqdim edin. Sumqayıt şəhərindən yayımına qanun vəzirə veriş olaraq biz sizə kömək edərik. Buyurun. Ailə Qadın Komitəsi var. Biz də Azərbaycanda fəaliyyət göstərir və orada müraciət edə bilər xanım. Əgər onlar, o düşünürsə ki, hüquqları pozulub və ünsiyyət qurmamaq üçün, yəni apellyasiya məhkəməsinin də qərarı var ki, yəni onunla ünsiyyət qurmasın. Yəni, Ailə Qadın Komitəsinə. Birinci sənə məhkəməsinin qətnaməsinin və qeyri hökumət təşkilatları var. Qadın, həyat yoldaşı verdi, onu ləğv elətdi. Qadın verib, kişi verir. Qadın verib. Uşaq ata himayəsində. Yəni, belə birbaşa ana ilə ünsiyyəti olmamaq üçün apellyasiya məhkəməsi, yəni ki, anadan məhrum etmək kimi bir şeydir. Yəni, Ailə Qadın Komitəsinə müraciət edə bilər. Hansı hallarda analar, məsəl üçün, övladlarından... Yəqin ki, məhkəmə mötəbər sübut olmasa, o iddia tələbini rədd edilməz. Hər bir halda işin mahiyyəti fərqli ola bilər. Biz onu görmədən, bilmədən, işin faktiki hallarına, yəni, tanış olmadan rəy verə bilməz. Biz vətəndaş olaraq, hər zaman ziyalı olaraq, halin müəyyən qismi ilə biz ünsiyyətdə oluruq. Bəzi hallarda elə hadisələr, elə mövzular, elə belə yanaşmalar var ki, həqiqətən insanı düşündürməyə vaad edir. Ağdam rayonundan bir telefon zəngimiz var. Buyurun, Fariz bəy, zəhmət olmasa. Alo, Fariz bəy, zəhmət olmasa. Ağdam rayonundan olan zəngimizi yalaşdırın. Buyurun. Alo. Buyurun. Bəli, mən sizi Ağdam rayonundan məcburi köçkün, özüm ikinci qrup əlilərim. Buyurun. Mən günəndərimdə məni Ağdam rayonunun polis bölməsindən çağırıblar. Mənim yoldaşım hökumət tərəfindən torpaq verilib. 20 ildir mən ailə qurmuşam. Ona görə də mən bəyək baxdım, siz gördüm, bələdiyə haqqında, çox haqqında danışırsınız siz. İndi mən qalmışam, mənim yoldaşımın atası, anası gəlib mənim yoldaşımı aparıblar. Təqqir eləyiblər məni də. Yoldaşım da yerlidir. Mən polisdən də uşağımız adım, hamısını perek eləyiblər. Burada elə şeylə bax, danışmalıdır, ürəyim ağrıyır mənim. Məlim, şikayətiniz torpaqla bağlıdır, yoxsa xanımızın geri qaytarılması ilə bağlıdır? Alo. Məlim, xaric eləm mənim məsəsi, yoldaşımın mən gənə də bir yerdə olmaz, bir yerdə sev. Mənim yoldaşım adında elə, bu torpağı çıxsın adından. Aydın, çox sağ olun. Öz bələdiyə də demişəm, yeri... Aydın, çox sağ olun. Ümumiyyətlə, Ağdam rayonundan məcburi köçkün şikayətinlə, şikayət bundan ibarəti, mən belə başa düşdüm ki, həyat yoldaşının adına torpaq sahəsi olub, torpaq sahəsinin qaytarılması ilə bağlı ailəsi aparıb, deyir, 20 ilin yahımız var, aparıb evlərinə. İndi orada biz bilmirik, yəni polis şöbəsində çağırılırsa, yəqin burada bu və digər fonun tərkib də ola bilər, yəni bilmirəm. Amma bu, bəyən danışımdan mən belə başa düşdüm, bu həyat yoldaşı geri istəyir. Amma həyat yoldaşı da 20 ilik ailəsə, deməli o xanım bir orta yaşlı bir xanımdır. Bəli. Yəni, bilmədik, indi övladları varmı, yoxmu, bunu qeyd eləmədi. İnşallah ki, övladları da varsa, xanım özü də bir obyektiv düşünüb, daşınıb qərar verməlidir. Yoxsa bəy, bizə zəng edən bəy... Əgər onlar 20 illik bir yeni gətə yaşırsa, ən azından bunların biz hesablayıq 45-50-yə yaxın yaşları var. Bu qadının, bu qadının bu illər ərzində valideynlərinin təpkisi ilə ailənin dağıtmağı meyillidirsə, mən şəxsən bir aparıcı kimi, bir hüquqşünas kimi mən narahat oldum. Amma bizim Əkbər müəllim, biz bir tərəfi dinlədik də, burada yəni bizim bilmədiyimiz nüanslar da var. Bu bəhanədir mi? Xanım artıq, yəni... Peşəkarlıq olar biz burada hansısa bir psixoloji məqama. Yox, biz peşəkarlıq etmirik. Biz peşəkarlıq sadəcə olaraq ilkin məlumatda görə biz fikir mübahisə aparırıq ki, bəy deyir ki, mən xanımı istəyirəm. İndi xanımı bunun təpkisindən və yaxud da bu və digər formasından məişət zorakılığına məruz qalaraq bu adımı atıb açıqdır. Biz xanımı dinləsək daha yaxşı olardı. Buyurun. Biz bilmirik, bəy, o xanımın... Orada bəlkə də elə o kişi özü günahkardır ki, xanım ondan gedib. Yaxşı kişidən xanım niyə gedər? 20 ildir. Ay, maşallah. 20 ildir yaxşı. Biz bilmirik, bəy, xanımı torpağa görə mi geri qaytarmaq istəyir? Biz bunu da elə dəqiq bilmirik. Yox, deyil, hətta deyir ki, torpağı adından çıxarsın, xanım qayıtsın.
Bu xanımdır, əysən olsun belə bəylərə. Qarşı zorakılıq olunubdur qadın tərəfindən, yəni qadının valideynləri tərəfindən deyir, gəlib onu götürüblər evdən. Yəni burada da bir nüans çıxır ortalığa ki, kişiyə qarşı zorak. Yəqin ki, mübahisə yaranıb, ümumiyyətlə... Bilirsiniz, bir tərəfli də hər şey, bir tərəfli dinlənilir, amma əks tərəfi də dinləsək, bəlkə də başqa şeylər ortaya çıxacaq. Yəni o bilinmir. İndi biz hər bir halda bugünkü mövzumuz cinsindən asılı olmayaraq. İstəyir bəy olsun, istəyir xanım olsun, məişət zorakılığın 4 elementlərini biz izah edirik. Qanunvericilik bunu tənzimləyir. Şükür olsun Allaha ki, bugün icra hakimiyyətlərində, yəni Sumqayıt şəhərində icra başçısının təşəbbüsü ilə bu məsələ həllini tapırsa, biz buradan icra başçısı Zakir Fərəcov öz minnətdarlığımızı bildirir ki, bu bir aqsaqqal, bir prezidentin deyək ki, burada bir nömrəli nümayəndəsi olaraq bu ailələrin dağılmasının qarşısını almaq üçün bir mühafizə orderidir. Yəni bugün nəyə görə cəmiyyətlər dağılmalıdır, ailə dağılmalıdır. Ailə dağılandan sonra bilirsiniz nə qədər hadisələr baş verir? Hətta mənəvi və maddi cəhətdən problemlər yaşayır vətəndaşlarımız. Uzun müddətli orderlə əvəz olunması da var. Mühafizə orderi, belə deyək də, cinayətlərin qarşısını almaq məqsədi ilə də əsas rolu da bu ola bilər ki, yəni 30 gün müddət ərzində əgər fiziki zorakılığa məruz qalan qadın müraciət edirsə ərizə ilə və 30 gün müddətində o kişi o xanıma yaxınlaşa bilməz və mühafizə orderi də məhz bunun üçündür. Amma bizim telefon zənginin davamı olaraq, bizim baş edəmiz Fariz bəy qeyd edir ki, bəy təkrardan zəng edərək bir xanımın adına olunmuş torpaq sahəsi var. İndi 20 sot dedir, yoxsa 20 hektar dedir. Onu mən qaytarmağa da hazıram ki, əslən mənim həyat yoldaşım evimizə qayıtsın. Belə deyək, bilsinlər ki, mən o bəyə bir tövsiyə edərdim ki, əmlak əgər xanımındırsa, yox, xanım adına verib dövlət edir, icarə ola bilər. Mən mülkiyyətçi kimdir, icarədardırsa da, mülkiyyətçisdə də, o xanımda onun əmlakıdır, o əmlakından istifadə edə bilər. Oradan mənfəət götürə bilər, taxıl sahəsidir, ümumiyyətlə, hər hansı bir növ kənd təsərrüfatı təyinatlı torpaq sahəsi əmlakıdır. Əgər ondan istifadə eləsin, xanım qayıdırsa... Ümumiyyətlə, bugünkü gelişimizdə belə bir ənənə yarada bilərikmi? Məşət zorakılığına məruz qalmış xanımlar, istəyir bəylər. Yəni, bəylər burada yalnız cüzi faiz səs gedər. Mən inanmıram ki, Azərbaycan xanımı həyat yoldaşına əl qaldırmış olsun. Amma əfsus olsun ki, bu günləri Azərbaycan cəmiyyətində bəylərin daha çox xanımları əl qaldırdığından biz rast gəlmişik. Biz əgər bir günlər 10 milyonu yaxınsa, 10 milyonu yaxınsa, 10 milyondan cəmisi 3 və 4 bəy ola bilər ki, xanım onu əl qaldırmış olar. Cinayətkarlığa bir nəzər salsaq, əsasən qadınların öldürülüyü faktlar daha çoxdur. Bəli. Yəni, mən görməmişəm ki, çövsü xarakteri olur ki, çövsü xarakteri olaraq, yəni biz bugünlər qanun vəzirə veriş olaraq, məşət zorakının qarşısına alınması ilə bağlı, qısa müddətdə orderdən verilməsi ilə hansı istiqamda biz təşəbbüsdən çıxış edə bilərik? Mən şəxsim adından deyə bilərəm ki, hər bir halda ailədə o orderin verilməsinə gələnə qədər, yəni o zəminin yaranmaması üçün, ailədə ən birinci hər bir şəxs, yəni qadın, kişi öz yerini bilsin, öz funksiyasını düzgün yerinə yetirsin ki, nəticə o yerə gəlib çatmasın. Əgər bu hal baş verirsə artıq birbaşa hüquqdan müdafiə olunmaq lazımdır. Əfsus olsun ki, bəzi hallarda, üzr istəyirəm, diqqət yetirək bura, bəzi hallarda 102 xidmətini istifadə edir vətəndaşlarımız. Xanım götürür, 102 zəng gəlir. Deyək ki, yoldaşı buna olub, bu və ya digər formada əsəbləşib, haqsız və haqlı, bir sillə vurub. Götür 102 zəng gəlir, 102 gəlir, xanımı aparırlar, ekspertdən keçirirlər. Ekspert də həmən hadisəyə uyğun onun sifət dizgilərində olan dizgiləri təsdiqləyir. Ən azından 128-i tərkibi yaranır cinayət məcəlləsində. Cərimə də var, məhdudlaşdırma da var, ictimai işlər də var. Bu xanım gedib polis şöbəsi izah verəndən sonra bu ailənin bərpası bilirsiniz nə qədər müşkülə çevrilir. Belə olan halda, belə olan da heç bir bəy qəbul etmir ki, polis şöbəsi gedib izah verən xanım mənə lazım deyil. Burada çox önəmli bir nüans var ki, orada məsələn qohum, aqrəbə, qonşular, bu kimi alın, mən bu yaxınlarda rastlaşmışam. Xanım deyir ki, mən özümü deyir müdafiə etmək üçün və deyir mənə təkidlər də olmuşdu ki, bu kimi hallarda biraz deyir mən bəyin gözünü qorxutmaq məqsədilə. Çünki xanım özü atası, anası olmayan, biraz belə deyir, kimsəsiz bir xanım olur və əlacsızlıqdan 102 xidmətinə zəng eləyir. Onun verdiyi, orada verdiyi izahatın ucbatından sonra bəyi onu bağışlamaq istəsə belə ətrafın, kənar şəxslərin, qonşuların qınağından ki, səni, belə lorud nə desək, səni polisə verən xanımı mı bir daha evinə xanım deyə geri gətirəcəksən kimi, bu məsələni artıq aşılmayacaq bir səviyyə gətirib çıxarlar. Buradan mən bunu qeyd eləmək istəyirəm ki, o qədər olur ki, bəylərimiz zorakılıq törədirlər. Amma bir şey də qeyd edək. Amma bəylər hər bir şeydir, xəyanət edir xanıma, zorakılıq edir, əl qaldırır. Zəhmət olmasa onu dinləyək. Zəhmət olmasa, mən daha çox istəyirəm ki, bizim tamaşaçılarımız bilsin ki, bizdə
bizdeki bütün yanaşma riyaldır. Almadı, buyurun. Bu kadar kadına kişinin ailesi tarafından, anası tarafından kaynana şiddeti görür. Gelin yani bir yere geldiğinde deyir ki, hanım bağışlayandı, hanım evlatlarına göre fedakarlık edir. Bağışır, aile yeniden bərpa olunur. Ama bu kim halladı? Kişiler asla kadınları bağışlamır. Yani kişiler de nezere alsınlar ki, aslında boşanma olduğu zaman kişiler kadınlardan daha çok birisi, sanki kimsesiz kalırlar. Bağlı verir verir fikirləşirəm ki, kadının bu hərəkəti gelecekte her bir kişi için, yani ziyalı için yok, bazı kişilerimiz için təhlükə mənbəyidir. Ama Ekmem Hanım, can çok şirin bir nimettir. Yani insan canının korkusuna düşüp çok şey edebilir. Yani bugün bizim devletimizde hanımlara böyle bir ve hanım bey olsun böyle bir hizmet varsa, hukuk muhafaza organlarının 102 hattıyla yani zeng gelip özünü müdafiə etmeye varsa ve bu kadının da arkası da ayağı yoksa, atası, kardeşi özünü müdafiə edebilecek fiziki gücü yoksa, onun da gayet ama normal bir şekilde müracaat etme hakkı var. Bir hal dikkatten çatmaya buyurun. Her bir halda Azərbaycan Respublikasının qanunvericiliyində kişi qadın üstünlüyü yoxdur. Bəli. Bizdə zərər çəkmiş şəxs var. Bəli. Və zərər çəkmiş şəxs də bayaq qeyd etdiyimiz kimi üstün güc yanı strukturuna görə, gücünə görə kişilər daha güclü olduğuna görə həmişə əks tərəf qadın məruz qalır. Zərərçis qadın hesab olunur. Bəli, zorakılığa məruz qalan. Lakin bunun da bir belə deyək də bir həddi var. Yəni ən azından kişini o zora sövqədən eləyəcək qədər xanımın da günahı yəqin ki var ki. Tutalım ki, mən üzr istəyirəm, cəmi ölən ərzallar rəhmət eləsin. Mənim nənəm həmişə anama deyərdi ki, tərbiyə verəndə, kişi yoldaşın bayırdan əsəbi gələndə sən ona gülümsəyərək bax və keç onun çayın çörəyin hazırla. Bu özü bir yazılmamış qanun olsa da çox gözəl bir normadır. Normal. Yəni, ən azından əsəbi kişiyə üzünə gülümsəyərək baxdıqda onun əsəbi keçib gedir və bu sonu bayaq bizim o qanuniləşdirdiyimiz maddənin təsiri altına düşməyən bir hərəkəti gəlib çıxar da. Bizi də, buyurun. Hazreti Ayşə anamız kızı Fatimeni ailə qurduğu zaman ona çok önemli orada var çok güzel yazıdır uzun uzadı ben demeyeceğim. Kısa bir şey diyeyim ki deyir yoldaşının gözünə, qulağına və yox, gözünə, qulağına və burnuna diqqət et deyir. Onun gözünə gözəl, qulağına gözəl sözlədir və sən daima gözəl, təmiz, fərah ol, gözəl. Amma bəzi vaxtlarda qardaş qanlarda belə bir yemək pişirən qadına reklamı gedir, deyir kişilərə məhəbbət mədəsindən keçir. Yəni əl qabiliyyəti olan qadına da. Buyurun baba. Yəni belə bir tarixi bir əfsanə var. Bir padşah öz məmləkətini gəzir. İki mərtəbəli o vaxtı binalar tikirdilər. Baxır, görür ki, bir fəhlərin aşağıdan kərpicləri atırlar yuxarı, kranza da yoxdur. Oradakı tutur, yığırlar ora. Görür ki, bir fəhlərin kərpici hamıdan yuxarı uçur. Padişah maraqlanır ki, niyə bunun kərpicləri hamıdan yuxarı uçur? Gəlir o fəhlərin yanına, soruşur, deyir ki, mənim qüvvəm mənim qadınımdadır. Aydın. Aydın, çox sağ olun. Bizim Bakı şəhərinin bir telefon zəngi var. Səbinə xanım, zəhmət olsun, Faz bəy, əlaqə saxlayın. Zəhmət olsun. Alo. Mən sizi, salam. Buyurun. Buyurun xanım. Salam. Buyurun. Xanım, biz sizi eşitirik, buyurun zəhmət olsun. Salam mələkim, mən sizi alimətlə əlaqədərinə rahat eləyirəm. Bilməm, eşitsiniz mən, ya yox. Xanım, buyurun, biz sizi eşitirik, danışın zəhmət olmasın. Alimiyyətlə bağlı məsələdir. Ümumiyyətlə, bu günləri əfsus olsun ki, bəzi hallarda bəylər ictimai qınağa çevrilməlidir ki, ona görə ki, ödəməli olan pul məbləğini ödəmir. Zaten bizim Səfərlərimizin Cəlilabaddan bir telefon zəngimiz vardı, alınmadı, amma başlayacaq Fariz bəy qeyd elədi ki, mənim iki uşağım var, böyütmüşəm. Bəli, hə, iki uşağım var, böyütmüşəm, 50 manat alimiyyət alırdı hər uşağa görə. Məsələn, onun verdiyi məhkəməyə 100 manat eləməsinə nail olduq. Sonra onlar şikayət elədilər və hər uşaq 40 manat elədilər. Buyurun. Ailə məcəlləsinin 112-ci maddəsində belə bir... Qəhmanı görən qanunu qüvvəsində. Mən bilmirəm o Cəlilabadda məhkəməsində. Alsa da belə, hürmətlə şəhər bəy, alimentin artırılması istənilən mərhələdə... Açıq hüquqdur. Bəli, yəni... Efir vasitəsilə biz qanunu belə deyək ki, oxuduğumuz və qanun bizə verir sərat çərçivəsində ailə məcəlləsinin 112-ci maddəsinin tələblərinə əsasən istənilən vətəndaş alimentin artırılması xanımlara aiddir, azaldılması bəylərə aiddir. Yəni, bir gün təcrübədə biz deyirik ki, alimentin artırılması xanımlar çox vaxtı hüquq xanımlarda olur
vəziyyətin dəyişməsi ilə əlaqədar olaraq alimiyyətin azalması bəzər aiddir. Yəni, bugün təcrübə və bizə verən qanun və belə deyək ki, qanun çərçivəsi biz bunu dəfələr məhkəməyə vermişik. Mənə yenə deyirəm, Cəlləbatdan buyurulan o xanım ki, var, qeyd eləmişdir, hər uşağa görə 40 manatdır. Siz həmən qətnaməni qanun qüvvəsini almamışdan öncə bizə göndərin, bizim qanun vəziyyət verişinə. Biz qabül müəlliməz sizə kömək edə bilərik, həmən alimiyyətin artırmasına nail olar. Qanun qüvvəsini almış olsa da belə, o sənədləri təqdim eləsin, yəni bugün ölkə başçısı minimum ehtiyac meyarı var Azərbaycan Respublikasında, yəni 136 manat 60 qəpikdir. Bu, ən aşağı alimiyyət məbləği nəzərdə tutulur. İstisna hal olaraq, yəni burada tələbkar, yəni əgər uşaq anadadırsa ana, borçlu şəxsdir ata, bunların özünün daxili bir razılaşma forması ola bilər ki, 136 manatı tam ödəyə bilməz, 100 manat ödəsin və yaxud da 136 yox imkanı var, 150 manat ödəsin. Yox, ümumiyyətlə, qanunvericiliyi baxımından məhkəmə təcrübəsi əyalətlərdə alimiyyətin 80-100 manat civarında müəyyən olunur. Bakı şəhəri və Bakı ətrafı rayonlarda yaxın, belə deyək, daha çox 136 manat 60 qəpik civarında aliment tutulması məhəlləri. İndi araşdıraq görək o borçlu şəxs, aliment ödəyən şəxs bizim, həmin o əyalətdə yaşayır, yoxsa harada yaşayır? Bizim bir telefon zəngimiz var. Zəhmət olmasa Fariz bəy. Xanımın sualı çox bir qəribə sualdır. Xaşıb diqqət edin. Zəhmət olsun Fariz bəy, ələqə saxlayın. Alo. Alo. İlhamə xanım, buyurun, biz seçdirik. Alo. Buyurun, biz seçdirik xanım. Danışın. Salam əleyküm. Alimentlə bağlı zəng vurmuşdun mu? Əleyküm əsəlam. Yoldaşımdan 3 ildə ayrılmışam, 2 dənə də evladım var. Yoldaşım metr katı, pasportu yox deyənə, heç arada qeydiyyatda yoxdur deyənə. Məhkəmələr də deyir ki, biz onlardan aliment ala bilmirik da. Xanım qeyd edir ki, məhkəmə... Sualınız aydındır, biz sizin sualınızı cavablandırın, diqqət edin. Xanım qeyd edir ki, mən rayon məhkəməsinin qətnaməsində boşanmışam və niyahımız pozulub, aliment müəyyən olub, aliment ala bilmirəm icra mərhələsindəki həyat yoldaşımın adı, familiyası və doğum haqqının şəhadətnaməsi və pasportu yoxdur. Bu necə ola bilər ki, sizin iki övladınız var, atalar farklı hansı yolla müəyyən olub və niyahınız necə bağlanıb? Bəli, yalnız necə pozulub, bu biz inandıra bilmədik, mən suala şəxsə inanmadım. Siz həmən məhkəmə qətnaməsini, zəhmət olmasa, Ağdaş rayon məhkəməsinin qətnaməsindən boşanmışsınızsa, bizim Sumqayıt şəhərindən yayımlanan bu qanun və icra verişimizə həmən qətnamənin surətini göndərin, biz orada istədiyimizi tapacağıq. Çünki orada adı, familiyası, ünvanı olmamış ola bilməz, mümkün deyil. Sizin əgər qeydiyyət şöbəsindən niyaha girmişsinizsə, əgər niyahınız bağlanmışsa, siz hansısa bir ilkin hüquq sənədi təqdim etmişdiniz. Ən azından bu olmalıydı. Buyurun. Məqamlı bir məqama toxunduq. Alimenti ala bilmirsə, əgər cavabdeh yerində tapılmırsa, müəyyən olmursa, onun nənə babadan da aliment almaq hüququ var. Yox, belə qanunverici tamamilə fərqli yanaşır. Babadan nənədən almağa 50-lik olsun, falan. Hər bir halda aliment ödəmək. Biz orada yəni qanun konkret olaraq qadağa qoymur. Müraciət etmək hüququdur. Nəticənin məhkəmə araşdırması. Aydın, bizə ayrılan vaxt yekunlaşmaq üzrədir. Bizim çox dəyərli ekspertlərimiz bugünləri məişət zorakılığı ilə bağlı fikir masa apardıq. Ümumiyyətlə, bəşər övladı yaranan bugünə və bizdən də zorakı illər Azərbaycan dövləti var olsun, yaşasın. İnşallah biz istəməzdik ki, ölkəmizdə və dövlətimizdə bu və digər formada məişət zorakılığına məruz qalan xanımlarımız bir az faiz də olsa bəylərimiz olsun. Yekun olaraq biz qanun və icra verişi olaraq bugünlər cəmiyyətimizdə istər mülki proses məcəllərinin 355-ci maddəsinin müəyyən tələbləri əsasında eyni zamanda Sevda xanım qeyd elədi ki, Sumqayıt şəhərində Zakir Fərəcovun təşəbbüsü ilə bu qısa müddətli zorakılığın qarşısının alınması ilə qısa müddətli nəzarət orderinin, mühafizə orderinin verilməsi ilə bağlı təşəbbüs var. Bu bir neçə ailə tətbiq olunub və gələcəkdə boşanmaların qarşısını almaq üçün İran İcra Hakimiyyəti təşəbbüsdən çıxış edir. Bu təcrübə çox dəyərli bir təcrübədir. Baxmaq ki, qanunverici baxımından bu tənzimlənir. Biz hesab edirik ki, bu bütün Azərbaycan ərazisini əhatə eləməlidir. Qadınlarımız ilk öncə həyat yoldaşlarından, hüquq mühafizəli qolundan şikayət etməkdən öncə biz tövsif edərdik ki, İran İcra Hakimiyyətinə müraciət etsinlər, İcra nümayəndələrinə müraciət etsinlər, qısa müddətdə orderlərin, mühafizə orderlərinin verilməsinə nail olsun. Sağ olun, hörmətli tamaşaçılar, gələn görüşlərə qədər Allah dövlətimizi və millətimizi qorusun.
ve icra.